ankilozlaşan spondilit və ya Bechterev xəstəliyi. Bu, çox ağır xroniki irəliyən birləşdirici toxumanın sistem xəstəliyi hansı oynaqları sıradan çıxarır və ya zədəliyir? Yaranma səbəbləri tibbə məlum deyilsə, müalicəyə necə başlamalı? Hansı simptomlardan şübhələnmək lazımdır? Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzindən bu mövzunu əhatəli müzakirə etmək üçün revmatolog-artroloq Kamilə Yusifova dəvət olunub. Sağlam səhhətdə. Verilişimizdə yeni qoşulan tamaşaçılarımızı salamlayırıq və qonağımızı təqdim etmək istəyirəm. Qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, revmatolog Kamilə Yusifovadır. Xoş gəlibsiniz, doktor. Əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055-070-lə də yığa bilərsiniz. Kamilə Yusifova, revmatolog, Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirdikdən sonra 2001-ci ildən həkim-revmatolog vəzifəsində çalışıb. Azərbaycan Tibb Asosiasiyası Revmatologiya Dərnəyinin üzvüdür. Ankara İbn Sina Xəstəxanasında revmatologiya, Moskva şəhərində amiloterapiya və fotodinamik terapiya üzrə postdiplom təhsili alıb. Almaniya, İsveçrə, Rusiya mütəxəssislər İnteqrativ təbabət üzrə elmi praktik konferanslarında iştirak edərək sertifikatlara layiq görülüb. Kamilə həkim həftənin ikinci günləri Sumqayıt Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində, qalan günlər isə Bakıda xəstələri qəbul edir. Və anonsdan da gördüyünüz kimi, bugün biz ankilozlaşan spondilit xəstəliyi haqqında danışacağıq. Doktor, bəlkə tamaşaçılarımız da mənim kimi ilk dəfə belə bir xəstəliyin adını eşidir. Ona görə öncə bu xəstəlik haqqında məlumat verərdiniz. Bu xəstəlik el arasında daha çox Bechterev, Ştrümpel-Mari-Bechterev xəstəliyi kimi tanınır. Müasir tibbdə isə ankilozlaşan spondiloartrit kimi adlanır. Nədən bugün bu mövzunu seçdik? Hal-hazırda olduğumuz may ayında, may ayının 4-də Beynəlxalq Ankilozlaşan Spondilit Fərqindəlik günü kimi elan olunub. Çünki bu xəstəlik əvvəllər, məsələn, həkim-revmatoloqun praktikasında az rast gəlinən xəstəliklərdən idisə də, son dövrlərdə çox artıb və hər həftə ən azı 2-3 xəstəyə bu diaqnozu qoyuruq. Və nəzərə alsaq ki, bu xəstəlik daha çox 15-30 yaş arası gənclərdə rast gəlinir və çox tez bir vaxtda əlilliyə, ağır əlilliyə gətirib çıxarır. Bunun cəmiyyət tərəfindən tanınması, xüsusilə də erkən mərhələdə tanınması bizim üçün çox vacibdir. Ankilozan spondilit nədir? Öncə adının açmasını qeyd edim ki, ankiloz sözü Yunan sözü olub, əyilmiş, bükülmüş deməkdir. Spondilo da onurğa deməkdir. Və beləliklə də əyilmiş, bükülmüş onurğa. Onurğa deməkdir. Onurğa deməkdir və bunu xəstələrin görünüşündə belə yəni seçmək olur. Xəstələr sanki önə doğru əyilmiş, başı önə əyilmiş, bükülmüş, bəzən də bunu dilənçi pozası da deyilir. Çünki həddən artıq xəstə önə əyilmiş olur. Bu xəstəlik haranı zədələyir? Adından da məlum olduğu kimi, əsas onurğanı zədələyir. Onurğanın bütün şöbələrini zədələyir, lakin daha çox çanaq oynaqlarını, omaqalça birləşməsi, sakroiliak oynaq dediyimiz nahiyəni zədələyən autoimmun bir xəstəlikdir. Və daha çox da gənc kişilərdə rast gəlinir. Kişilərdə qadınlara nisbətən 2-3 dəfə daha tez rast gəlinir. Və bu xəstəlik getdikcə irəliləyən bir xəstəlikdir, yəni durmadan irəliləyir. Və müalicə taktikasında da əsas məqsəd hansı mərhələdədirsə xəstəlik orada saxlamaqdır. Yəni ona görə də vaxtında diaqnoz qoyulmayanda... Orada saxlamaqdır, bərpa etmək mümkün olmur mu? Bərpa etmək, məsələn, bir hissəni yenə bərpa etmək olur, məsələn, bəzi fəqərələri. Burada iltihab immun mexanizmlərlə bağlıdır. Yəni bu bir əvvəllər bilindiyi kimi... Təkcə onurğaya aid bir xəstəlik deyil. Yəni, əvvəllər bu xəstəliyi ancaq onurğa xəstəliyi bilirdilər. Ancaq tibb elminin inkişafı ilə əlaqədar məlum oldu ki, bu xəstəliyin kökündə immun mexanizmlər durur. Yəni, həmin nahiyyədə makrofaqlar, limfositlərin toplanması bu xəstəliyin immun sistemlə bağlı olduğunu sübut edir. İmmun sistemdə də, yəni autoimmun sistemdə o deməkdir ki, immun sistemin qıcıqlanmış, belə deyək, dırnaq arası hirslənmiş hüceyrələri öz hüceyrələrinə qarşı bir savaş açır. Yəni, orada heç bir mikrob yoxdur,
heç bir infeksiya yoxdur, lakin orada güclü bir iltihab gedir və iltihabın sonunda fibrozlaşma və sümükləşmə baş verir. Ki, bunun da sonunda qeyd etdiyimiz kimi ankilozlaşma, yəni əyilmə və bükülmə, bərkimə yaranır. Bu xəstəlik qeyd etdiyimiz kimi cavan kişilərdə daha çox rast gəlinir və əsas əlamətləri hansılardır? Xüsusilə belin aşağı üçdə bir hissəsində olan ağrılar, ağrıların gecənin ikinci yarısında və səhərə yaxın olması, səhər yuxudan durarkən belində xüsusilə, ancaq bütün bədəndə də tutqunluq ola bilir və bir az hərəkətdən sonra sanki açılır oynaq. Xəstələr çox vaxt adətən, məsələn, işə, məktəbə çatana qədər artıq bədənləri açılmış olur, belə hiss edirlər. Ancaq irəliləyən mərhələlərdə xəstə yerindən qalxarkən hətta öz corabını belə geyinə bilmir. Yəni, əyilmə hərəkəti. Əyilə bilmir. Doğru. Əyilə bilmir, bəli. Əyilə bilmir. Əyilmə hərəkəti mümkünsüz olur. Ancaq onu qeyd edim ki, bu bizim bildiyimiz onurğaya aid əlamətlərdir. Bəzən, yəni mərkəzi formasıdır ki, onurğanı tutur. Bəzən başlaya bilir əl oynaqlarından. Yəni, çox zamanda revmatoid artritlə qarışdırıla bilir. Bildiyimiz kimi, revmatoid artrit əl bilək oynaqlarını zədələdiyi üçün bunun belə deyək, atipik gedişli formalarında və yaxud periferik formalar deyirik. Bu zaman onurğa deyil də, onurğadan öncə daha qabarıq şəkildə əl oynaqları, əl barmaqları, diz oynaqları, buz çanaq oynağı və yaxud da topuq oynağında şişkinlik və ağrı əmələ gəlir. Bu xəstəlik əslinə baxsaq, revmatoid artritdən daha yaxşı müalicə olunur. Ancaq bir problemi var ki, gec diaqnoz qoyulur. O yüzdən onun müalicəsi çətinləşir. Əslində, erkən mərhələdə vaxtında müraciət olunarsa, bu xəstənin müalicəsi... Tamam, sağalmaq mümkündür, doktor. Yəni, ilkin mərhələdə xəstəyə, belə deyək, diaqnoz qoyulub müalicəyə başlanarsa, yəni xəstə heç xəstə olduğunu hiss etməyə bilər. Yəni, heç bir məhdudiyyət yaranmaz, onurğa heç zədələnməz. Çünki o iltihab daim nəzarətdə olur və iltihab olmadıqca da zədələnmir. Yəni, doktor, qeyd etdiyiniz əlamətlər bir çox xəstəliklərin ortaq simptomları ola bilər. Yəni, ilkin başlayandakı şikayətlər verir. Belə ağrıyarsa deyəcək ki, yəqin gecə yaxşı yatmamışam, döşəyim yaxşı deyil, bugün çox ayaq üstə durmuşam, yəqin çox yük aparmışam. Yəni, adamların ağlına tamam başqa-başqa səbəblər gəlir. Bu xəstəlik heç gəlməz, çünki çox adamın heç xəbər yoxdur tanımır bu xəstəlikdən. Bəli. Bəs necə edək ki, bunu ilkin mərhələdə tapaq? Yəni, o zaman heç bir şikayəti olmayan, ağlına bu xəstəlik gəlməyən adamlar da gedib müayinədən keçməlidir, belə ağrıyırsa? Xeyr, yəni təsadüfi bir belə ağrısına görə bu müayinə tələb olunmur. Əgər xəstədə 3 aya yaxın və yaxud 3 aydan artıq ara sıra, periodik olaraq, səhərlər duranda belində ağrı, heç gecə yarı... Heç bir səbəb olmadan. Yəni, səbəb ola da bilər, olmaya da bilər. Ancaq yəni, 3 ay ərzində tez-tez bir neçə dəfə bu bel ağrıları tutursa və hərəkətdən sonra keçir, istirahətdə daha da artırsa, çünki gecə adətən biz bildiyimiz kimi istirahət saatlarıdır, bədən dincəlir. Yəni, bir az, belə deyək də, ağrılar varsa da gecə yarıdan o tərəfə insan daha da rahatlaşır və ağrılar keçir. Ancaq ankilozan spondilit xəstələrində isə əksinə, xəstə normal yerinə girir yatmağa, gecə yarı ağrıları başlayır, xəstə sağa dönə bilmir, sola dönə bilmir ağrı şiddəti səbəbindən və səhər yerindən duranda da bədənində, xüsusilə onurğada, bel nahiyəsində bir qatılıq, bir tutuqluluq hiss eləyir ki, hansı ki bu müəyyən hərəkətlər etdikcə açılır, keçir. Əgər bu, dediyim kimi, 3 ay ərzində tez-tez təkrarlayırsa, yəni 3 aydan sonra tamamilə keçmirsə, mütləq surətdə revmatoloqa müraciət etmək lazımdır. Ümumiyyətlə, doğru qeyd etdiniz ki, bu əlamət daha çox bel yırtığı, radikulit, protruziya kimi xəstələrin bildiyi... Adamların ağıllarına başqa xəstəliklər gəlir. Yəni, daha çox tanınmış, belə deyək, xəstəliklər, xəstələrin, insanların məlumatı olduğu xəstəliklər ağıllarına gəlir. Ancaq qeyd etdiyim kimi, bu xəstəliyin ağrı əlamətindən belə fərqi başlayır. Yəni, o xəstələrdə harada ki, yırtıqdır, qrijadır, orada xəstə istirahət eləyəndə onun ağrıları azalır. Ancaq burada əksinə xəstə istirahətdən sonra ağrılar daha da artır, hərəkət fonunda keçir. Bu deməkdir ki, bu iltihabi ağrılardır. Və bundan başqa, qeyd etdiyimiz kimi, təkcə bel ağrıları deyil. Xəstələrdə tez-tez uveit, gözdə qızardı, bayaqki slaytlarda göstərildi. Yəni, təkrarlı göz həkiminə gedir, müalicə alır.
Hə, gözündə qızartı var, biraz keçir, yenə təkrarlayır bu neçə aylardan sonra və yaxud da ildə bir dəfə, iki dəfə göz qızartıları, üveit dediyimiz göz xəstəliyi təkrarlayırsa, hələ üstəlik yanaşı olaraq hər hansı bir oynağında ağrı və şişkinlik varsa, mütləq surətdə bu Bechterev xəstəliyinə görə müayinə olunmalıdır. Bəs sizə müraciət etdiyi zaman hansı müayinələrlə bu diaqnozu qoya bilirsiniz, doktor? Demək, bu xəstəliyin ilk öncə əvvəllər sadəcə rentgenlə müayinə olunurdu. Rentgendə müayinə olunarkən xəstəlik artıq ikinci mərhələyə çatanda orada nə isə görüntülər yarana bilir. Onurğanın rentgeni olunurdu? Bəli, onurğanın rentgeni, onurğa və oynaqlar rentgeni olunur. Bu zaman, yəni rentgendə nəsə görmək üçün xəstəlik artıq ikinci mərhələyə çatması lazımdır. Bu da yəni bizim istəmədiyimiz bir şeydir. Çünki o mərhələdə artıq bir neçə onurğa fəqərələrində zədələnmə olur. Yəni bu zədələnmə təkcə biz bel ağrılarını önə çəkdik dedik, amma bu bellə bitmir. Yəni omaqalça birləşməsi başlanğıcda birinci rast gəlinir. Ancaq illər keçdikcə bu iltihab döş fəqərələrinə doğru və boyun fəqərələrinə doğru yayılır. Hətta xəstələr, məsələn, bunu beldə çox hiss etməsələr də, boyunda hərəkətin kəskin məhdudlaşdığını hiss edirlər. İrəli mərhələlərdə xəstələrin ancaq göz almaları hərəkət edir. Yəni, boyunda hərəkət tamamilə mümkünsüzdür. Normada bildiyimiz kimi onurğa sütunu hərəkətli bir belə deyək, orqandır. Önə, arxaya, sağa, sola və fırlanma hərəkətləri edə bilir rahatlıqla. Ancaq bu xəstəlik başladıqda beldə hərəkətlər, xüsusilə önə əyilmə, yanlara əyilmə hərəkətləri məhdudlaşır. Yəni, biz bunu tamam mümkünsüz mərhələdə aşkar etmək istəmirik. Yəni, müəyyən revmatoloji sınaqlar var ki, şübhə olarkən biz onları xəstənin bədəndə müəyyən nöqtələr qeyd edirik, hərəkət veririk və baxırıq ki, bu nöqtələr arasındakı məsafə nə dərəcədə dəyişdi. Normalda daha böyük dəyişikliklər olmalıdır. Sonra xəstənin tam dərindən nəfəs alarkən fəqərələrin döş qəfəsindən fəqərələrin birləşmələri var. Yəni, orada normal olarsa, yəni Bechterevə aid və yaxud digər spondilitə aid bir problem olmazsa, tam açılır və dərinə nəfəs alır. Bu xəstələrdə isə həmin döş qəfəsinin hərəkəti məhdudlaşır. Yəni, onlar tam ciyər dolusu belə nəfəs ala bilmirlər. Ancaq bunu erkən mərhələrdə yalnız bu ölçmələrlə bilmək olar. Yəni, sadəcə gözdən, belə deyək də, qıraqda müşahidə ilə bilmək olmur. Hal-hazırda biz xəstəliyi dediyimiz kimi rentgenlə ikinci mərhələdə deyil, birinci erkən mərhələdə aşkar etmək üçün MRT müayinəsindən istifadə edirik. Sakroiliak oynaq dediyimiz omaqalça birləşməsinin MRT müayinəsi çox erkən mərhələlərdə sümükdə hələ oynaqların belə deyək də, tam iltihaba cəlb olunmadığı, tam o sümükləşmə, ankiloz yaranmadan erkən mərhələlərdə iltihabın yarandığını göstərir və həmən başlanır müalicə və iltihab qarşısı alınır və xəstənin də əlil olmağının qarşısı alınır. Doktor, qeyd etdiyiniz kimi insanlar onurğada ağrı varsa ilk ağılına gəlir ki, bel yırtığı, fəqərə arası disk yırtığı və bəzən heç həkim müayinəsinə getmədən bir adam görür ki, uzun müddətli onurğası belə ağrıyır, deyir, yəqin ki, məndə belimdə yırtıq var. Özü gedir, bir rentgendən keçir və rentgenin aparan, bəli, radioloqdan da soruşur ki, əsas onu soruşur, gör, məndə yırtıq yoxdur ki, o da baxır, deyir, səndə yırtıq yoxdur, deyir, şükür, onurğamla bağlı deyilmiş. Yəni, onurğayla bağlı nəsə ağılına gəlmir ki, əsas o da şükür, yaxşı qutardıq, yırtıq yoxdursa deməli, onurğada bir problem yoxdur. Nə üçün bu cür müayinələri məhz həkim göndərməlidir? İstərdim bunun önəmi haqqında danışın. Çünki orada pasientin axtardığı onurğada yırtıqdır, amma siz qeyd edirsiniz ki, biz başqa bir problem biz başqa orada bir görürük. Başqa bir nah, yəni hədəf başqadır. Hədəf başqadır. Bunun önəmi haqqında danışardınız ki, yəni birinin əgər belində bir ağrı varsa, onurğasından şübhələnirsə, nə üçün öncə bir həkim müayinəsinə keçməlidir? Yəni öz başına gedib keçməsin. Çünki ona radioloq deyəndə ki, narahat olma, heç bir yırtıq yoxdur. O deyir, demək ki, problemim onurğadan deyil, başqa bir şey demiş. Başlayır artıq başqa səbəblər axtarmağa. Yəni, onurğa bir də ikinci dəfə onun ağlına gəlməz. Bəli, halbuki, çünki onu elə bir istisna edib öz aləmində. Artıq onu istisna edib ki, burada bir problem yoxdur. Ümumiyyətlə, mən çox tövsiyə elərdim insanlara ki, artıq müayinələrə həm maddi, həm də yəni şua cəhətdən məruz qalmasınlar.
Yəni hər zaman da söyləyirəm, o müayinənin nəticəsinə görə sizi kim müalicə edəcəksə, o sizi müayinəyə göndərməlidir. Əgər siz o cavabı alıb, yenə oradan bir şey başa düşmürsünüzsə, başqasını oxudursunuzsa, onda birbaşa həkimə getmək lazımdır. Bəli. Yəni çünki o ola bilər də doktor, həkim desin ki, ikinci dəfə mənə başqa bir entikin lazımdır, ikinci səfər bir də get keç. Bəli, tamamilə Bəli. Başqa bir nahiyə lazım imiş. Bəli. Çünki bunu da deyirlər ki, əllərində hazır MRT bəzənsə KT cavabı ilə gəlirlər. Biz müayinə edirik, deyir, heç sənə bu lazım deyildi. İkinci dəfə get deyəndə onda da narazı qalır ki, mən buna bu qədər pul xərcləmişəm, keçmişəm KT-də. Bəli, həm şualanmaq istəmirəm. Niyə keçim ki? Bəli, qeyd etdiyim kimi o yüzdən maddi xərcləri və şu an nəzərə alaraq artıq belə deyək də öz başına müayinələrə getmək bu tamamilə yanlış bir yoldur. Bu bexterev xəstəliyi qeyd etdiyimiz kimi onurğadan başqa digər orqanları zədələyir. Gözü qeyd etdik, gözdə uveit verir, çox kəskin ağrılar və göz iltihabı. Bundan başqa ürək damar sistemini zədələyir. Bu çünki bir autoimmun xəstəlikdir. Ürəkdə müxtəlif keçiricilik problemləri, aritmiyalar verir. Ürəkdən çıxan iri damar aortanın iltihabını verir, aortit verir. Sonra aortada digər genişlənmələr, problemlər əmələ gəlir. Gördüyümüz kimi dabanda entezit deyirik. Baldır əzəllərinin dabana bağlanan yerinin iltihabıdır, entez, axilles vətərinin entezitidir. Yəni, gördüyümüz kimi entezit verə bilir və çox vaxtda böyrəkləri belə zədəliyir. Bu nə qədər müddət sonra baş verir doktor? Deyək ki, birində bu xəstəlik yaranıb. Nə qədər müddət keçməlidir ki, bu gözlə görülən dəyişikliklər yaransın? Göz xəstəliyin yəni aktivlik dərəcəsinə bağlıdır. Bəzən belə deyək ki, aşağı aktivlik dərəcəsində buna bir 10 il lazım olur. Ki, belə bir hal yaransın. Bəzən də 2-3 ilin içində bəs edir ki, yəni ağır həm onurğada sümükləşmə yaransın, həm ürək zədələnsin, həm gözlər zədələnsin. Bundan başqa bu xəstəlikdə ağciyərlər də zədələnir. Ürək həm birbaşa xəstəliyin təsiri ilə zədələnir. Ürəyin keçiricilik sistemini zədələyir, iltihab ən böyük damar olan aortanı zədələyir. Bununla yanaşı, bayaq da qeyd elədim ki, bu xəstələrin önə doğru əyilib və sümükləşdiyi üçün qabırğaların onurğaya birləşən yerində hərəkətlər məhdudlaşdığı üçün döş qəfəsi aktiv tənəffüsdə iştirak edə bilmir və o yüzdən də döş qəfəsi sıxılır, ağciyərlər və ürək orada da daxildə sıxılır. Yəni bu da ikincili olaraq ürək damar sistemi ağırlaşmalarına gətirib çıxarır. Necə dəhşətdir. Doktor, deyək ki, bir adamda artıq yaranıbdır bu ilkin mərhələdir. Sizə müraciət etdiyi zaman qeyd etdiniz ki, tamam sağala bilər. Nəyi artıq, nədə artıq deformasiya varsa, o deformasiyanı da bərpa etmək mümkündürmü? Yəni, tam əvvəlki görünüşünə qayıda bilirmi bu xəstələr? Yəni, əgər sümükləşmə tam baş veribsə, əgər orada hələ iltihab gedirsə, hərəkət məhdudluğu başqa bir şeydir, sümükləşmə başqadır. Xəstə məsələn var ki, hərəkət məhdudluğu var, amma o məhdudluq oradakı iltihab və ağrı ilə bağlıdır. O zaman, bəli, geri almaq olur, həmin nahiyyədəki iltihabı sonlandırıb, bərpa etdikdən sonra o prosesi geri almaq olar. Amma əgər artıq orada iltihab bitib və sümükləşmə ilə bitibsə, orada ancaq cərrahi əməliyyatla Yəni dərman müalicəsi ilə bərpa etmək mümkün deyil. Artıq yəni, sümük toxuması yaranıb. Dəşi. Sümük toxuması, yəni o xəstələri toxunduqda, yəni həmən hiss olunur. O qədər böyük sərtlik var ki, sanki onurğa bir sümükdür. Yəni tamamilə nə sağa, nə sola, nə əyilmə hərəkətləri yoxdur. Yəni eynən bunlar iş qabiliyyətini də itirirlər. İş qabiliyyəti o yüzden dedim ki, gənc yaşda tez əlilliyə səbəb olur. Bəli. Yəni xəstələr hətta indi düzdür, müasir tibb inkişaf edib o qədər xəstələr görmürük, amma daha çox belə deyək də rayonlardan falan gələn xəstələrdə yəni o dərəcədə irəliləmiş mərhələ olur ki, xəstə belə deyək də göy üzünü görmür. Yəni baş o qədər önə əyilmiş olur ki, yəni əyilib belə də qalır. Bəli, qida udmaqda çətinlik çəkir, çünki qida borusu qatlanıb içəridən. Yəni belə ağır mərhələdə belə xəstələr ola bilər. Bir də çətinlik nədəndir? Növbəti slaytlarımızı versinlər. Mən qeyd etdim ki, bu qeyd etdiyimiz spondilitin bir növü olan belə deyək də Bexterev xəstəliyidir. Ancaq bu onurğadakı iltihabı digər xəstəliklər verir. Bunlardan biri də bildiyimiz psoriaz xəstəliyidir. Dəri xəstəliyidir əslində, insanlar onu dəri xəstəliyi kimi tanıyır. Yəni dəridə qırmızı qabıqlanan səpcilər ən çox dirsək nahiyəsində, boyunun arxasında olur. Bu psoriaz xəstəliyi həmçinin də oynaq əlamətləri verir. Yəni psoriatik artrit də bu spondilitlərin bir növüdür. Yəni barmaqlarda sasiska şəklində şişmiş daktilit, bayaq qeyd etdiyimiz dabanda olan iri entezit,
və onunla yanaşı onurğa sütunu zədələnir. Əlbəttə, burada Bechterevdən psoriatik art spondilitin rentgenoloji və MRT fərqləri var. Orada xırda nüanslar var ki, hansı ki, yəni həkim, mütəxəssis həkim baxarkən onları seçir. Ancaq onu qeyd edim ki, yəni bu dəridə dəyişiklikləri görübsə, əgər xəstədə oynaq və bel ağrıları varsa, bu deməkdir ki, artıq psoriaz dəridən daha dərinə, oynaqlara və onurğaya keçib. Və digər bir forması isə iltihabi bağırsaq xəstəliklərinə bağlıdır. Kron, ulseratif kolit kimi tanınan xəstələrin 60-70%-ində yanaşı olaraq ankilozan spondilit var. Yəni, bu o xəstəliklərin təbiətinin oxşarlığı ilə irəli gəlir. Oradakı iltihab mediatorlarının eyni olması ilə əlaqədərdir. Tam hələ o elmi araşdırmalar bitməyib. Yəni, bu xəstələrdə yanaşı olaraq mütləq surətdə omaqalça oynağı və onurğa da zədələnir. Bəs cinsi infeksiyalarla bağlı nə deyə bilərdiniz? Bəli, digər bir belə deyək, bölməsi də spondiloartritlərin sidik cinsiyyət yolu infeksiyalarıdır. Xlamidiyadır, toksoplazmadır, yəni ureaplazmadır. Bu cür infeksiyalardan sonra reaktiv artrit dediyimiz artrit yaranır. Yəni, onu tamaşaçılar düzgün başa düşsünlər. Bu infeksiya müalicə olunur, bitir. Xəstələr elə bilir ki, yəni bununla da iş bitdi. Ancaq immun sistemdə iş bitmir. İmmun sistemdə bir yaddaş qalır, bu mikroblara qarşı bir yaddaş qalır və xarici görünüşündən, bu mikrobun xarici görünüşünə oxşayan bizim doğma hüceyrələrimizə qarşı iltihab davam edir. Mikrob infeksiya müalicəsi bitib, ancaq immun sistemin savaşı hələ bitməyib. O da oxşadır daha çox oynaqları, onurğanı, diz oynaqlarını və xəstədə başlayır spondiloartrit əlamətləri. Və çox vaxt əgər bu xəstələr məsələn bizə müraciət edərkən, mütləq surətdə biz bu infeksiyaları yoxlayırıq. Çünki bu yaxınlarda belə bir hadisə olmuşdu. Yəni xəstə uzun müddətdir bel ağrısına görə müalicə alıb, ancaq çox az nisbi yaxşılaşma olduğunu qeyd etdi. Yəni ətraflı müayinədən sonra məlum oldu ki, xəstə illər əvvəl sidik cinsiyyət infeksiyalarından müalicə olunub. Amma hal-hazırda bildiyimiz kimi o infeksiyalar hüceyrə daxili infeksiyalardır. Yəni, bəzi yerlərdə gizli qalmış ola bilir. Mütəmadi olaraq onların aktivləşməsi, immunitet düşdü, soyuq oldu falan, o immuniteti təzdən qıcıqlandırır və bu artrit, spondiloartrit əlamətləri xəstədə inkişaf edir. Birinci növbədə həmin infeksiyanı müalicə edirik və etdikdə ondan sonra onurğanın və spondilitin müalicəsi daha effektli və daha qramatik olur. Doktor, siz inteqrativ tip həkimisiniz. Çox maraqlıdır. Bu cür xəstələrə bioloji təbabət inteqrativ müalicə mərkəzində hansı fərqli yanaşma var? Hansı ki, başqa klinikalarda bu müayinələr və müalicələr yoxdur? Bəli, yəni xəstə bizə müraciət edərkən əlbəttə birinci növbədə klassik təbabətin verdiyi bütün müayinələrdən yararlanır. Zaten xəstələr bizə qədər yararlanıb gəlmiş olurlar. Yəni, qapı-qapı gəzirlər. Gəzirlər, bəli, bütün qan analizləri, bir dəstə laborator, rentgen, MRT cavabları göstərirlər ki, yəni bütün müayinələrdən keçmişəm, müalicələr də almışam, ancaq effekti az olub və yaxud da ki, müalicə vaxtı müəyyən ağrı kəsici preparatlar ki, qəbul edirdilər, o vaxtı yaxşı idim. Yəni, o dərmanlar kəsilən kimi yenə həmin ağrılar qayıdıb. Məsələn, gecə səhərə qədər ağrıdan dönə bilmirəm, səhərlər duranda hərəkət edə bilmirəm, artıq belə deyək, həyat keyfiyyəti düşüb, dediyim kimi bu gənc insanlarda olur, 15-30 yaş insanlarda olur. Yəni bir yerə gedə bilmir, gəzintilər eləyə bilmir, işdə otura bilmirəm, uzun müddət otura bilmir və iş qabiliyyətini itirir, uzun müddət xəstəlik vərəqəsi almalı olur ki, bu da onun məsələn iş yerlərində böyük narazılıqlar olur. Yəni çox belə deyək, insanın həyat keyfiyyətini çox dəyişən bir xəstəlikdir. Bəs səbəb nə olur ki, inteqrativ tibbi seçirlər doktor? Qeyd etdiyimiz kimi, yəni o ağrı kəsici dərmanların uzun müddət qəbulu bəzən mədə problemlərinə səbəb olur. Bəzən də xəstələr yorulurlar uzun müddət o dərmanları qəbul etməyə və kəsən kimi yenə də o ağrı gəlir. Yəni onların bizə müraciət edərkən iş sözü olur ki, doktor, ağrı kəsicilərdən bezmişəm. Mən müalicə olmaq istəyirəm, ağrı kəsici dərman istəmirəm. Mənə qətiyyən ağrı kəsici dərman yazmayın. Bu zaman biz əlbəttə artıq analizlər var. Biz öz müayinə metodlarımıza müraciət edirik. Birinci növbədə qaranlıq sahə mikroskopiya. Burada xəstənin
qanının keyfiyyəti yoxlanılır, kəmiyyəti deyil, hüceyrələrin vəziyyəti, iltihab, bağırsağın vəziyyəti. Biz bilirik ki, bağırsaq immun sistemin 70% bağırsaq ətrafında yerləşir və ona görə də bu da autoimmun bir xəstəlik olduğu üçün bağırsağın sağlamlığı burada çox vacibdir. Buradan bizim demək də, aldığımız cavab bizə müalicə istiqamətini seçməyə çox kömək edir. Yəni, hansı sistemdə qaraciyərdir, böyrəkdədir mi, yüklənmə var, qanın axıcılıq sistemində mi var, bağırsaqlarda mı ciddi problemlər var və biz belə deyək, müalicənin istiqamətini, yolumuzu seçməyə çox kömək edir. Digər bir müalicə SOCHEK aparatı ilə aparırıq. Burada hüceyrə səviyyəsində mikroelementlər yoxlanılır. Yəni, hansılar ki, yəni, məsələn, qan verərkən kalsiumu xəstələr qanda deyir, normaldır məndə, normal görə bilər. Çünki bədən öz homoestazını, tarazlığını bərpa etmək üçün hər zaman sümüklərdən, dişlərdən o kalsiumu alır və qana verir, xəstə analiz verərkən onu normal görür. Ancaq SOCHEK aparatı vasitəsilə biz onu hüceyrələrdə miqdarını təyin edirik və bundan başqa SOCHEK aparatı vasitəsilə... Bu nə üçün lazımdır, doktor, bunu bilmək bir həkim üçün? Yəni, əgər orqanizmdə hər hansısa bir mikroelement çatmırsa, sadə bir mikroelement deyək, kalium, kalsium və yaxud da ki, vitamin D və yaxud da C, yəni nə qədər müalicə edirsən, o effekt qalmır, alınmır və yaxud da alınarsa da qısa müddətdə olur. Çünki bəzən heç çox böyük bir mürəkkəb müalicə tələb olunmur. Sadəcə çatışmayan şeyləri yerinə qoymaq lazımdır. Onunla da ağrılar keçir, xüsusilə gənc insanlarda. Yəni, vitamin D, həmin o çatışmayan hansı ki təyin olunur, mikroelementlərin qəbulu xəstənin əlamətlərini tamamilə keçirir. Yəni, bədəm çox, Allah çox mükəmməl yaradıb, Subhanallah. Yəni, özü-özünü o qədər gözəl bərpa edir ki, bəzən ona heç bir müdaxilə lazım deyil. Sadəcə çatışmayanları vermək lazım. Kənardan bir dəstək lazım olur. Bəli. İkinci etapda isə SOCHEK vasitəsilə biz ağır metalları təyin edirik. Yəni, orqanizmdə ağır metalların toplanması çox ciddi problemdir. Bu ağır metallar da xəstəliklərin ağırlaşmasına səbəb olur mu? Bəli, həm yaranmasına, həm ağırlaşmasına səbəb olur. Belə ki, bəzi ağır metallar orqanizmdə olan fermentlərlə davamlı birləşmə əmələ gətirir. Yəni, onlar gedib müəyyən kimyəvi reaksiyalarla hər hansı fermenti birləşirlər. Birləşirlər və o fermenti blokad edirlər və orqanizmdə o proses artıq yarımçıq qalmış olur. Və yarımçıq qaldığı üçün orada turşulaşma gedir. Turşulaşma getdiyi üçün artıq orqanizmin, belə deyək də, immun sistemin hüceyrələrinin aktivliyi və beləliklə qüsurlu dövran şəklində bu proses gedir və xəstənin sağalması, dediyiniz kimi, o tam sağalmadan söhbət gedir. Yəni, mümkün olmur, əgər o metallar orqanizmdən təmizlənməsə. Bəs o metallar orqanizmdən necə təmizlənir? Metalları təmizləmək üçün, əlbəttə, hər metal indi fərqli təyin edilir. Ümumi olaraq xəstəyə birinci növbədə həyat rejimi dəyişilməyi təyin edilir. Qidalama da dəyişilməlidir, doktor. Qidalama mütləq surətdə dəyişilməlidir. Xəstəyə bəzi, məsələn, o ağır metalların daxil olma yollarını izah edirik və onlardan uzaqlaşmalarını tövsiyə edirik. Bundan başqa detoks drenaj, bizim universal belə deyək də, müalicədə ilk addımımız detoks və drenajdır. Ancaq onu qeyd edim ki, bu ağır metallar adi detoks drenaj vasitələri ilə xaric olmur. Bəzən insanlar özləri aptekələrə müraciət edirlər, deyirlər, mən qaraciyərimi təmizlədim, mən detoks çayı içdim, detoks elədim. Yəni, bu detokslar doğru deyil. Yəni, onlar birincisi... Effekt vermir. Birincisi, bəzi metallara effekt vermir. Onlar əvvəl necə edilər, elə də yerlərində qalmış olurlar. O yüngül toksinləri isə xəstələr, əksinə biz retoksikasiya deyirik. Yəni, normalda bədən o toksinləri daha mükəmməl yaradılıb, daha zərərsiz yerlərə atır. Məsələn, dəri altı toxumaya, pi qatın içinə atır. Böyrəkdən alır, qaraciyərdən alır, atır dəri altına ki, ora daha zərərsiz, lazımsız yerdir nisbətən. İnsanlar detoks edərkən həmin o toksinlər oradan çıxır, hamısı tökülür qan sisteminə və təzdən orqanlara gedir. Yəni, biz buna retoksikasiya deyirik. Yəni, bəli, qaş düzətdiyi yerdə gözü çıxarmaq kimi bir şey olur. Çünki internetdə bu cür çoxdur detoks proqramları, həddən artıq çoxdur. Nanəni qatın limonu, onu qatın buna, bunu qatın ona. O da bir elmdir, onu bilmək lazımdır. Bəli, belə için və bu cür özü-özünü detoks edən adamlar var. Amma hər halda hər reseptə hər kəs üçün uyğun deyilmi, doktor? Deyil. Mədəndə xora varmı, yoxmu, xəbərin yoxdur. Böyrəyinin vəziyyətinə xəbərin yoxdur. Qaraciyərində yağlanma varmı, yoxmu? O qədər adamlar olur ki, sosial mediada rast gəlir.
gəlirik. Sonra həmin şirkətləri az qala məhkəməyə vermək istəyirlər. Məhkəməyə verməyə də şirkət tapmırlar. Niyə? Çünki bəziləri çay şəklində, hazır paket şəklində xaricdən onlayn olaraq sifariş verirlər. Alırlar, bunu içirlər. Faydası qalsın bir yana, zərərini görürlər. Amma arxasında duran da bir şirkət olmur. Xaricdən gətirilmiş bir paketlərdir. Yəni bir bəli, onu düz qeyd edirsiniz. Yəni bu detoksikasiya özü də bir belə deyək də elmdir və hər kəsə də individual olmalıdır. Yəni inteqrativ təbabətin də digər təbabətdən fərqi budur. Məsələn, klassik təbabətdə guideline dediyimiz proqramlar var. Yəni məsələn, xəstənin təzyiqi varsa bu 5 qrup dərman içməlidir, 3 qrupu və yaxud reumatoid artritsə bu dərmanları içməlidir, Bechterevsə bu dərmanları içməlidir. Demək olar ki, 100 nəfər gəlsə, 100-ünə də eyni resept yazılır. Ancaq inteqrativ təbabətdə elə deyil. Yəni, xəstənin özəlliyi, ya birində, məsələn, Bechterev xəstəliyi, Bechterev xəstəliyində onda qeyd edim ki, daha çox genetik, HLA-B27 dediyimiz genetik bir meyillik var. O 95% rol oynayır. Yəni, xarici görünüşdən onu heç cür seçə bilməzsən ki, burada belə bir gen mutasiyası var. Onu müayinə edərkən bilirik. Məsələn, kimdə HLA-B27 olduğu üçün bu xəstəlik üzə çıxıb, kimində travma aldığı üçün, kimində cinsi infeksiyalarda, kimində psoriazdan yaranır, kimində bağırsaqla bağlıdır. Yəni, bunun fərqini bilib, fərqli də yanaşma olmalıdır həmin xəstəyə qarşı. Doktor, bəs drenaj detoksikasiyadan sonraki mərhələ nədir? Drenaj detoksikasiyadan sonraki mərhələ artıq belə deyək, orqanizm toksinlərdən təmizlənib, bizim verdiyimiz preparatların artıq hüceyrə səviyyəsində immun modulyasiya gedir. Yəni, burada autoimmun xəstəliyi olduğu üçün immun sistemin tarazlığı pozulub, sanki tərəzinin gözü hər zaman immunitet hüceyrələrini, bəziləri iltihab yaradır, çünki iltihab yaratmalıdır, iltihab bir fizioloji prosesdir, orqanizm müdafiə prosesidir, çünki infeksiya və yaxud hansısa xəstəliklər iltihab sayəsində sağalır. Sadəcə bu iltihab sağlam iltihab olmalıdır, başlayıb, işini görüb, bitirib sonlanmalıdır. Ancaq xronik xəstəliklərdə, autoimmun xəstəliklərdə bu iltihab başlayır və bitmir. İnfeksiya çıxıbsa da, bu proses bitibsə də iltihab bitmir və bu zaman əslində normalda bu iltihabı sonlandıran hüceyrələr aktivləşib, o iltihabı söndürməlidir. Bu, belə bir tarazlıqda olmalıdır. Xəstəlik halında bu tarazlıq pozulur. Yəni, bizim növbəti işimiz bu tarazlığı bərpa etməkdir və hər hansı bir sistemi də müalicə edərkən digər sistemlərində sağlam olması, yəni nəzərə alınır. Kompleks, yəni müalicələr olur və əlbəttə ki, bir də xəstənin psixoloji statusunda çox böyük rolu var. Yəni inteqrativ təbabətdə xəstəliyin belə deyək, xəstənin düşüncəsi, həyata baxışı, bəzən yəni bu xəstəliklərin çoxu stres səbəbindən doktor, yaranır. Doktor, hətta düzgün müalicə alsa belə yenə stres varsa effekt bəli, vermir. Emosional belə deyək, rahatlıq olmalıdır xəstənin. Yəni bu bir belə deyək də, bütün adi klassik təbabətdə də bu belədir. Yəni, birbaşa spondiloartrit xəstələrinin həm fiziki aktivlikləri, müalicəvi idman mütləq olmalıdır xəstəlik başlayandan, düzgün yataq, yataq yerləri düzgün olmalıdır və düzgün formada yatmalıdırlar və emosional rahatlıq olmalıdır. Doktor, bəs həkimə inam nə qədər önəmlidir? Bəzi xəstələr var, bir ay həkim gəzdilər. Misal üçün, bir həkimə gedirlər, bir ay içirlər, deyir, yox, sağalmadım, ikinci həkimə gedirlər, üçüncü həkimə gedirlər, dördüncü həkimə də inamsız gedirlər, sadəcə sanki sınayırlar. Bu xəstənin müalicəsinə, müalicənin effektinə nə qədər təsir edir? Ümumiyyətlə, onu qeyd edim, mən öz sahəmizə aid deyirəm ki, revmatoloji xəstəliklər ilk başlayanda bir-birinə çox oxşuyurlar. Hətta Bechterev xəstəliyində belə əl oynağından başlaya bilir ağrı. Yəni, digər xəstəliklərə çox bir-birinə bənziyirlər. Bu xəstəliklərin tam diaqnozun qoyulması üçün bəzən həkimin, xəstənin həkimə 3 viziti tələb olunur. Yəni, 3 dəfə, yəni bir etap gəlir, müəyyən məsələlər araşdırılır, müalicə yazılır, xəstənin halında dəyişikliklər nəsə baş verir. Yenidən həkimə gəlməlidir. Həkim o dəyişiklikləri nəzərə alıb, bəzi yeni müayinələr əlavə edib, artıq belə demək, tam o vəziyyət yetişib həkim diaqnozu qoyacaqcan yeni bir həkimə gedirlər. Bəli. Yəni hər şey təzədən bir də başdan başlayır. Sıfırdan başlayır. Bu artıq vaxt itkisidir. Bədən də hər halda çaşbaş qalır da doktor. Yəni, bir bu dərman, bir o dərman, bir bu dərman. Bəzən dərmanı açırlar, yarımçıq qalır, ikinci bir dərman, başqa bir həkim başqa dərman yazır, onu
Bir dəfə Arzu Quliyeva var, sizin klinikada fəaliyyət göstərir. Efir vasitəsilə salamlayırıq. O deyir, mənə müraciət edən pasiyentlərdən soruşam, niyə inteqrativ tibbi seçirsən? İnteqrativ tibbi bilirsənsə, sırf seçimin budursa, müalicəyə götürürəm. Yox, bəli. Sadəcə bəxtaxuda bir bunu da sınayım deyirsən, mən o xəstələri götürmürəm. Çünki onsuz əvvəl-axır yarım çox qoyacaqdır. Bəzi xəstəliklər var ki, aylarla müalicə tələb edir nəticə görmək üçün. Ona görə yarımçıq saxlayanda da heç bir effekt ala bilmirlər. Bəli, bu xəstəliklər zaten ciddi xəstəliklərdir və bunlar 1-2 günə yaranmayıb, illərlə yaranıb. Bəli. Və onun sağalması üçün də hər ilə heç olmasa bir ay lazımdır. Axı biz burada nə isə bir simptomu kəsmirik, nə isə bağlamırıq, bəli, söndürmürük. Biz burada tarazlıq yaratmağa çalışırıq. O da çox belə bir həssas bir sistemdir, immun sistem, çox həssas sistemdir. Yəni onu həddən artıq qıcıqlandırmaq da xəstəlik yaradır. Həddən artıq blokada etmək də xəstəlik yaradır. O yüzdən də bədənin özünü bərpa etməsi üçün heç olmasa hər ilinə bir ay belə deyək, kompensasiya vermək yəni, lazımdır ki. Həkimi düzgün seçmək lazımdır və ona etibar etmək lazımdır. Bəli, birinci növbədə inanmaq lazımdır. İnan qələbənin yarısıdır. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi reumatoloq Kamilə Yusifovadır. Və onu da qeyd edək ki, həkim həftənin ikinci günləri Sumqayıt Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində, qalan günləri isə Bakıda xəstələri qəbul edir. Efirimiz isə davam edir.